kəndimizdən çıxanda 5 yaşım var idi. Biz məcburi köçkün olarkən bir dənə yadımda qalan o idi ki, mən uşaq idim. Bir dənə oyuncağımı götürə bilmişdim, bir kuklamı götürmüşdüm. Qadın zərifdir, zəif deyil. Maraqlıdır. İşində etdiyi səhvin faciə ilə nəticələnəcəyini bilmək necə bir istidir? Hər gün gizli düşməni axtarmaq. Tapanda isə çox həssas və diqqətli olmaq. Bu sualların cavabını incə əlləri ilə min axtaran xanımlardan öyrənəcəyik. Biz bu işin demək olar ki, az da olsa peşəkar sayılırıq. Biz məcburi köçkün olduq, biz yerimizi, yurdumuzu qoyduq, gəldik. Biz daha çox vətəndə vətən həsrəti çəkən bir insanlar olmuşuq. Bu cür böyümüşük, yəni mən şəxsən bu cür böyümüşəm, məcburi köçkün kimi bunu bir borç bilirdim ki, kəş elə bir şey olaq, mən də gedim bu vətənimizə, torpağımıza, geri dönüşdə mənim də bir payım, bir iştirakım olsun ki, torpaqlarımızı çirkdən təmizləyək və geri biz də vətənimizə, torpağımıza geri qayıdaq. Bu elə bir peşədir ki, əslində səbr tələb eləyir və biz də səbrin sonunu, bəhrəsini işimizlə görürük. Qarşıda bizi hansı maneələr gözləyir bilirik. Gözümüzün qarşısına gətirmişik ki, itirə biləcəyimiz, yarımcan ola biləcəyimiz bir işdir. Ancaq buna baxmayaraq, biz onunla seçilir ki, biz qorxun üstünə gedən qadınlarıq. Beynəlxalq Avrasiya Mətbuat Fondunun dəstəyi ilə həyata keçirilən layihənin iştirakçısı olan xanımlardan biri də Zəhran xanım doğma yurdu olan Ağdamı görünməyən düşməndən təmizləyir. Özüm də məcburi köçkünəm, o müharibənin qızının gedən döyüşlərinin canlı şahidi olmuşam. Demək olar ki, mən bunları görə-görə gəlmişəm. İlk dəfə biz baş qərmətdə işləmişik mina ərazisində, bizim qrup, ikinci qrup. Bax, orada ilk dəfə mən mina tapanda ilk dəfə idi, biraz həyəcanlandım, məni tər bastı. Yəni, ilk dəfə idi də təlimdən çıxıb biz ora işə gedirdik. Yəni, istər-istəməz həyəcan keçirdim, qorxu hissi də var idi, amma getdikcə, biz alışdıqca vərdiş edirsən. Həm qorxulu işdir biraz, həm məsuliyyət işdir. Mən özüm öz üzərimə götürmək istəyirəm o məsuliyyət. Bu mina ilə bir şeydir ki, bir dənə səhv edirsənsə, sənin və yaxud da ikilikdə işləyirik də bizdə. İkilikdə işlədiyin yoldaşına zərər getirə bilərsən, özünlə bərabər. Qadın anadır, qadın bacıdır, qadın bir evin xanımıdır. Bu xanımlar hər gün yalnız öz evlərini tozdan yox, həm də vətən torpağını düşmənin bastırdığı minalardan təmizləyirlər. Bu minaları təmizləyərkən isə dünyaya, terrora son mesajını verirlər.